korrupsiya və rüşvətxorluğa qarşı mübarizə gözəl səmərəsini verir. Bunu Nazirlər Kabinetinin 2013-cü ilin birinci yarısının sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olmuş iclasında Prezident İlham Əliyev bildirib. Xalq nə deyirin sualı belədir. Sizcə Azərbaycanda ötən illərlə müqayisədə rüşvətxorluq və korrupsiya ilə bağlı durum yaxşılaşıb ya yox? Rüşvətxorluq getdikcə tükənir, korrupsiya da getdikcə tükənir. Hələ ki yerini tutmuyordu, yaşılaşmıyordu. Hiç bak, hiç kese rüşvet vermemişim, veren de öyle. İş yerler olmalıydı, zavod fabrik olmalıydı, istemad istemeldi, rüşvet de olmayacak. İş yerleri yoktu, rüşvet verip vazifeye düzeller, iş yeri yoktu, rüşvet verip işlemeye tapırlar, düz ya yok. Bence yakışıdır. Yakışı, ne bileyim, böyle eşidirim ki, yani çok talebeden, böyle rüşvetli var mı, yoktu, deyirler ki, yok, indi azalıb. İndi yəqin qorxurlar nəsə, yəqin mübarizə aparılır ki, bunlar böyle yavaş yavaş tərk edirlər. Mən zalımdır. Həm təhsil sayesinde, həm tip sayesinde, bütün sayelərdə. Mən heç vaxt rüşvət verməmişəm. Məncə yaxşılaşım. Nədir hər yerdə? Yaxşılaşa, hardan yaxşılaşsın ki? Her adımı atırsan, ver, ver, ver. Ha, biraz yaxşılaşıb. Nədəcəsiz? Her şeydə. Məsələn, bir adi bir idarəyə də gedəndə nəsə adamdan artıq hər istəmirdilər. Ötən illərlə müqayisədə Azərbaycanda rüşvət və korrupsiyanın durumu yaxşılaşıb ya yox? Hələ demək olar ki, bir 100%, 150% da qalxıb. Çoxalıbdır, çoxalıb, azalmaq söhbəti yoxdur. Yaxşılaşıb. Yaxşılaşıb. Her şeyde, bütün istiqamətlerde. Mənim elə gəlir ki, her şey yaxşılığa doğru gedir. Ümidlə yaşayırıq. Korrupsiya nəinki azalıb, hətta artıb. Yaxşılaşmıyor. Ümumiyyətlə, mən rüşvətlə heç qarşılaşmamışam. İstər Sovet dönəmində institutda daxil olan vaxtı, istər işləyən vaxtı, istər də belə demokratik. Bəzi yerdə yaxşılaşıb, bəzi yerdə yox. Məsələn, harada rastlaşmışsınız belə bir vəziyyətdə? Mən hələ ki rastlaşmamışam, bu razılığım var tip sahəsində. Rüşvət və korrupsiyanın durumu sizcə yaxşılaşır ötən illərlə müqayisədə? Məncə yox, çünki mən bunu dəqiq deyə bilərəm. Mənim əlimdə xəstə uşaq var. Mənə heç bir kömək, heç bir yardım olunmur. Mən hər yana da müraciət edirəm. Mən heç nədən də, necə deyim, heç bir kömək yoxdur. Ona görə də narazıyam. Bu ən azından prezident fərman veribsə, yəqin ki tədbir görülməlidir. Mənə rastıma çıxmayıb, yox. Mən özüm işləyirəm havalimanında, mən heç vaxt rüşvət görməmişəm. Yoxdur. Bütün dövlət müəssisələrində bugün yeyib dağıtmaq gedir. Prezidentin qanadının altında. O da rüşvətdir. Rüşvət Azərbaycanın həmişə olub olacaqdır. Nəm, başqa heç nə bilmirəm. Yəni siz rastlaşırsınız? Hər addım, hər anı rastlaşmaq olur. Hər anı. Vəssalam. Siz verirsiniz rüşvət? Niyə vermirəm, verirəm. Məcbur olaqalanda verirsən də.